Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Keçid edək bugünün vacib xəbərlərini. Hazırda sizə danışacağım layihə yəqin ki, son bir ilin də yox. 10 illiyin ən gözəl layihələrindən biridir. Həmişə uşaq vaxtlarımda fikirləşirdim ki, bir körpələr evində kimsəsiz uşaqlar var, bir də qocalar evində kimsəsiz yaşlılar. Niyə bu iki kimsəsiz sosial təbəqəni birləşdirmirlər, onların bir yerdə tədbirlərini keçirtmirlər? Və hər zaman ürəyimdə fikirləşirdim ki, böyüyəndə mütləq belə bir layihə eləyəcəm. Amma görünür ki, bu kiminsə də arzusuymuş və nəticədə Sosial Müdafiə Nazirliyinin layihəsi nəticəsində yaşlı kimsəsizlər balaca kimsəsizləri ilk dəfə birinci sinifə aparıb və artıq bununla da onların doğması var, kimsəsiz deyirlər. Uşaq evinin birinci sinifə gedən uşaqlarını məktəbə ağıllar evinin sakinləri aparıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyinin bir saylı uşaq evi sosial xidmət müəssisəsinin sakinlərindən 7 nəfər uşaq bugün birinci sinifə gedib. Birinci sinifə gedən uşaq evinin azyaşlı sakinlərini agentliyin ağıl şəxslər üçün sosial xidmət müəssisələrində yaşayan ağıllar müşahidə edərək məktəbə aparıblar. Ağıllar məktəbliləri ilk dərs günü münasibətilə təbrik edib, onlara gələcək məktəb həyatında uğurlar arzulayıb. Artıq bədəndə olan xərçəng şişlərinin məhv edilməsi üçün yeni üsulun ikinci sınağı da tamamlandı və demək olar ki, əldə olunan nəticələr inanılmazdı. 4-5 ay ömrü qalan pasientlər 2 ildən çoxdur ki, yaşayırlar və ümid eləyək ki, bu ömür daha da uzana biləcək. Detallara baxaq. CAR-T hüceyrə terapiyası ağır limfoma diaqnoz olanlara kömək edir. Lakin residiv xəstələrin şansı təəssüf ki, azdır. Terapiyanın molekulyar hədəfinin dəyişdirilməsi nəticələri daha da yaxşılaşdırır. Stanford Medicine-də birinci klinik sınaqlar uğurla keçdikdən sonra ikinci mərhələyə başlanılıb. Birinci etapda iştirak edən 38 nəfərin yarısından çoxunda terapiyanın müsbət nəticələri müşahidə olunub. 5-6 ay ömrü qalan insanlarda tətbiq etdiyimiz terapiya nəticəsində 2 ildən çox həyatda qalan var və hətta bəzilərində xərçəng demək olar ki, müşahidə edilməyəcək həddədir, deyə tədqiqatın baş mütəxəssisi Docent Matthew Prank bildirib. 2017-ci ildə Qida və Dərman İdarəsi tərəfindən təsdiq edilmiş orijinal CAR-T terapiyası xəstədən immun hüceyrələrin çıxarılmasını və hüceyrələrin limfoma hüceyrələrinin səthinə KD19 adlı zülal hücum etməsinə kömək etmək üçün bir genin daxil edilməsini nəzərdə tutur. Terapiyanın yeni versiyası isə KD22 adlı bir molekulu hədəf alır. 2022-ci ilin sentyabrında Amerika Birləşmiş Ştatlarının Qida və Dərman İdarəsi böyük B hüceyrəli limfoma üçün KD22 hədəflənmiş CAR-T terapiyasını təsdiqlədi. Xatırladaq ki, 15 sentyabr Ümumdünya Limfoma ilə Mübarizə günüdür. Tibb inkişaf eləyir və bu dəfə xoş xəbərimiz HIV virusuna yoluxanlaradır. Məsələ burasındadır ki, alimlərin yeni tapdığı dərman bu virusun qarşısını alır. Amma bir balaca əmma var. Məsələ burasındadır ki, dərman həddindən artıq bahadır. İldə 2 dəfə verilən lenakapavirinin klinik sınaqlarda həm kişilər, həm də qadınlar üçün çox effektiv dərman olduğunu sübut edilib. İnsan immun çatışmazlıq virusunun müdafiəçiləri preparatın yüksək qiymətindən və hər kəs üçün əlçatan olmamağından narahatdır. Çünki preparatın bir dəfəlik dozası 1965 dollardır. 6 ayda bir dəfə edilən inyeksiya 2 ciddi klinik sınaqda gözlənilən nəticələr verib. Amerika Birləşmiş Ştatları Xəstəliklərə Nəzarət və Profilaktika Mərkəzi may ayında 2018 və 2022-ci illər arasında Amerika Birləşmiş Ştatında illik insan immun çatışmazlıq virusunun ötürülməsinin 12% azalaraq 36.200-dən 31.800-ə düşdüyünü açıqlayıb. Hər 10 yeni insan immun çatışmazlıq virusu hadisəsindən təxminən 7-si gey və biseksual kişilər arasında baş verir. Bu qruptakı qara dərili və ispan əsilli kişilər ağ dərili həmkarlarından daha yüksək nisbətdə virusa yoluxur. Transgender qadınlar xüsusən də qara dərili xanımlarda virusa yoluxma riski altındadır. Diabet əleyhinə olan dərmanların insanları həddindən artıq arıtlatmağı ilə bağlı xəbərlər vermişdi. Həmin o iki dərman haqqında yeni məlumatlar var. Birlikdə baxaq.
Eksperimental 2 qat təsirli pəhriz dərmanı 3 ay ərzində insanların bədən çəkisinin 13%-ni atmağa kömək edir. Erkən klinik sınaq nəticələri Madriddə keçirilən Avropa Diabet Tədqiqatı Assosiasiyasının illik toplantısında Ozempik və Vegovinin Danimarka dərmanı istehsalçısı Novo Nordisk tərəfindən təqdim edilib. Amikretin dərmanı 2 acılıq hormonunu təkrarlamaqla işləyir. Amilin iştahı tənzimləyir, toxluq hissi yaradır və glukagona bənzər peptid iştahı yatırır və insulini artırmaq üçün Ozempik və Vegovi dərmanlarında istifadə olunur. Ozempik və Vegovi inyeksiya yolu ilə tətbiq edilir, amikretin isə 50 mg-lıq oral tabletlər şəklində qəbul edilir. Klinik sınaqda piylənmə və ya artıq çəkisi olan, lakin şəkərli diabeti olmayan insanlar iştirak edib. Novo Nordisk-ə görə 12 həftə ərzində amikretini yüksək dozada qəbul edənlər daha çox arıqlayıb. Pasiyentlər dərmanı gündə bir dəfə qəbul etdikdə təxminən 10%, dozanı 2 dəfə artıranlar isə 13% çəki atıb. Yaşlılar iki hissəyə bölünür. Bəziləri qocaldıqca həddindən artıq qəzəbli və deyingən, digərləri isə həddindən artıq saf və xeyirxah olurlar. Məsələ burasındadır ki, qəzəbli olmaq daha məsləhətliymiş. Sən demə, saf insanlar, yaşlandıqca daha da xeyirxah olan insanlar dələduzların müxtəlif mahinasiyalarına daha tez aldanırlar. Və sən demə, yaşlandıqca xeyirxah olmaq biraz da Alzheimer xəstəliyinin göstəricisiymiş. Cənubi Kaliforniya Universitetinin Dornsife Elmlər Kollecinin tədqiqatçıları müəyyən edib ki, maliyyə fırıldaqlarına aldanan yaşlılarda Alzheimer xəstəliyinə uyğun beyin dəyişiklikləri müşahidə olunur. Alzheimer xəstəliyi ilə xüsusilə sosial idrak üçün cavabdeh olan beyin strukturları zədələnir. Bu insanlar üçün başqalarından gələn emosional və sosial məlumatları kodlaşdırmaq, oxumaq və fırıldaqçılara aldanmaq çətindir deyə mütəxəssislər vurğulayır. Təcrübə zamanı ilkin olaraq klinik baxımdan hər hansı bir kognitiv pozulma olduğu müəyyən edilməyib. Lakin tomografiyal məlumatlarından sonra fırıldaqlara məruz qalan insanların beynin bir hissəsinin incəldiyi nəzərə çarpıb. Xüsusilə 70 yaşdan yuxarı insanlarda bu nazikləşmə daha çox olub. Alimlər sadəcə Alzheimer xəstəliyini deyil, ümumilikdə yaşlı insanların əksəriyyətində sosial idrakin zəifləmə problemi ilə qarşılaşdıqlarını vurğulayır. Buna görə də cavan ailə üzvləri mütəmadi olaraq yaşlılarla ünsiyyətdə olmalı, onlara vizual, səsli xatırlatmalar üçün dəstək olmalıdır. Bu kömək üçün köhnə videoları birlikdə izah edərək izləmək, şəkillərə baxmaq, yaşanmış günləri və adamları xatırlamaq və onlar üçün kitab oxumaq da ola bilər. Bu gördüyünüz adam uzun illərdir ki, tək yaşayır. Səbəbi isə qadınlardan qorxmağıdır. Bəli, bəli, sən demə, belə bir fobiya var imiş qadınlardan qorxma fobiyası. Səbəbi nədir travmasının keçirməyinin izi, sorağı məlumdurmu? Bu sualların cavabını süjetdə biləcəksiniz. Ruanda sakini 71 yaşlı Kalitken Zanvita adlı kişi qadınlardan qorxduğu üçün 56 ildir ki, tək yaşayır. Qadınların ona yaxınlaşmasından qorxan kişi karantin vəziyyətində ömür sürür. O, hətta evini 15 metr hündürlüyü olan çəpərlə əhatə edib. Elmi adı ginefobiya olan xəstəlikdən əziyyət çəkən Kalitke qadınları görəndə panik atak keçirir, tərliyir, ürək döyüncüsü artır və tənəffüs çatışmazlığı yaranır. Kalitke bunun psixoloji xəstəlik olduğunu qəbul etmir və müalicə almaq istəmir. Özümü təcrid eləmişəm, evimin hündür çəpəri məni qoruyur. Qadınlarsız həyat mənim üçün çox rahatdır, deyə Ruanda sakini jurnalistə müsahibəsində bildirib. Xatırladaq ki, ginefobiya və ya feminofobiya qadınlardan qorxma deməkdir. Ginefobiya qadına qarşı nifrət, hörmətsizlik və həddindən artıq qərəzli münasibətlə qarışdırılmamalıdır. Bəzən terminlər bir-birinə əvəz edir, lakin bu, qadınlara qarşı mənfi münasibətin patoloji deyil, sosial tərəfinə aiddir. Bilik günündə əlbəttə hər birinizə bütün dünyada mövcud olan elmi biliklərlə bərabər insanlıq elminə də hali olmağınızı arzulayıram. Bugünlük xəbərlərimiz bu qədər. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.